İşğaldan azad edilmiş ərazilərin tezliklə bərpası, həmin regionda müvafiq infrastrukturların yaradılması, Azərbaycan iqtisadiyyatına reinteqrasiyasının təmin edilməsi üçün bu ilin dövlət büdcəsindən 2,2 milyard manatın ayrılması nəzərdə tutulub. İqtisadçılar ayrılan vəsaitin bölgədə həyata keçiriləcək investisiya layihələrinin maliyyələşdirilməsinə yönələcəyini deyirlər. Amma bu layihələrin icrasına ermənilər tərəfindən dağıdılan ərazilərin sənədləşməsi aparıldıqdan və ərazidə təhlükəsiz fəaliyyətin təminatından sonra başlanılacaq. Bundan sonra dövlətin əsasən maliyyələşdirəcəyi layihələr, bu infrastruktur layihələri olacaq. Yol infrastrukturunun qurulması, enerji infrastrukturunun qurulması, kommunal infrastrukturunun qurulması. Yəni bu istiqamətdə həm dövlət idarəetmə orqanlarının, həm hərbi mühafizə strukturlarının, həm də sonradan özəl sektorun investisiya qoyuluşu üçün zəruri olan infrastruktur elementlərinin təmin edilməsinə yönələcək. 2,2 milyard manat əslində çox böyük vəsaitdir, xüsusən də ilk il üçün. Həm də nəzərə alaq ki, bu 2,2 milyard sırf dövlət büdcəsi vasitəsilə həyata keçirilən layihələrin maliyyələşdirilməsindən ibarətdir. Həm bilirik ki, özəl sektorda Qarabağın bərpasında aktiv rol oynayacaq və buradan da yəqin ki, bu şirkətlərdən asılı olacaq. Lakin ilkin qiymətləndirilər elə 100 milyonlarla əlavə vəsaitin Qarabağın bərpasına yönələcəyini özəl sektor vasitəsilə deməyə imkan verir. Xüsusən də İqtisadiyyat Nazirinin də bu illik hesabat çıxışında Qarabağın bərpasında dövlət özəl əməkdaşlığının əhəmiyyətli rol oynayacağına dair fikirləri də bunu deməyə əsas verir. Ekspertlər hesab edir ki, ərazilərin bərpası üçün bu il dövlət büdcəsində nəzərdə tutulmuş 2,2 milyard manat kifayət etməzsə, neft gəlirlərinin büdcədə nəzərdə tutulandan artıq hissəsi bu istiqamətə yönəldilə bilər. Qarşıdan gələn dövrdə pandemiyanın sona çatması və iqtisadi fəallığın artması neftin qiymətinin 50 dollardan aşağı olmayacağına dair əminlik yaradır. Neftin qiyməti büdcədə 40 dollar olaraq planlaşdırılır. Və bu 40 dollar mühafizəkar negatif gözləntilərə əsaslanan ehtiyatlı rəqəmdir. Bilirik ki, hal-hazırda Azərbaycan nefti yanvar ayından başlayaraq 55 dollarlıq qiymətlərlə satılır, yəni bu ətrafda satılır və bütün proqnoz agentliklərinin, investisiya banklarının ilkin qiymətləndirilməsinə görə neftin qiymətləri 45 dollar, 60 dollar arasında oynayacaq. Biz həm beynəlxalq təşkilatlar, həm elə özümüz də güman edirik ki, neftin biz illik ortalama qiymətlərini 55 dollar ətrafında görəcəyik və bu da həm neft fonduna, həm büdcəyə əlavə resursların yaranmasına gətirib çıxaracaq, əlavə ehtiyatların formalaşmasına gətirib çıxaracaq ki, yəqin ki, biz xüsusən də birinci, ikinci rübün nəticələri əsasında büdcəyə yenidən baxılmasına şahidlik eləyəcəyik və burada formalaşan əlavə ehtiyatların yenidən Qarabağın bərpası istiqamətində görüləcək əlavə işlərin maliyyələşməsinə yönəltməsinin şahidi olacaq. Düşünürəm ki, Qarabağın bərpasına xüsusən də ilkin fazada hazırlıq mərhələsində, planlaşdırma mərhələsində ciddi vəsaitlər yatırılması da 22-ci yarısından etibarən həm büdcə vasitəsilə, həm də özəl sektor vasitəsilə böyük həcmli vəsaitlər planlı surətdə sərf olunacaq. İşğaldan azad edilmiş ərazilər də yaxın illərdə Azərbaycan iqtisadiyyatına böyük töhfə verəcək. Belə ki, Şuşa, Füzuli, Kəlbəcər və Zəngilan əraziləri böyük turizm potensialına malikdir. Bəzi rayonlar işğaldan əvvəl üzümçülük, pambıqçılıq, taxılçılıq, heyvandarlıq sahəsində xüsusi paya malik idi. Bu ərazilərin aqrar istehsal və ixrac potensialı kifayət qədər böyükdür. Yaxın vaxtlarda Araz çayı üzərində Xudafərin və Qız Qalası adlı iki su elektrik stansiyasının inşa edilməsi planlaşdırılıb və bununla işğaldan azad edilən ərazilərin elektrik enerjisi ilə fasiləsiz təminatına imkan yaranacaq. Yerli enerji tələbatının ödənilməsi və ölkənin enerji ixrac potensialının artması baxımından hər iki stansiyanın əhəmiyyətli yeri olacaq.
Təbii sərvətlərin, faydalı qazıntıların işlənilməsi investisiyaların qoyuluşu baxımından böyük perspektiv vəd edir. Son illərdə Azərbaycanın qeyri-neft ixracında qızıl mühüm yer tutur. Həm dünya bazarında qızılın qiymətinin yüksəlməsi, həm də bu sahədəki şirkətlərin müasir istehsal texnologiyalarına sahib olması onu deməyə əsas verir ki, işğaldan azad edilmiş ərazilərdə qızıl yataqlarının istismarı yaxın illərdə Azərbaycan iqtisadiyyatına böyük töhfə verəcək.